bugün qaraciyər xəstəliyinin əlamətləri və müalicəsi haqda danışmaq istəyirəm. Bu mövzu çox vacibdir, çünki qaraciyər sağlamlığı ümumi sağlamlığımız üçün həyati əhəmiyyət daşıyır. Bilirsiniz ki, qaraciyər bədənimizin ən mühüm orqanlarından biridir. O, qanı təmizləyir, zərərli maddələri zərərsizləşdirir və enerji ehtiyatlarını saxlayır. O, bir çox vacib funksiyaları yerinə yetirir və sağlam qalmağımız üçün zəruridir. Qaraciyər həmçinin vitamin və mineralları saxlayır və həzm prosesində mühüm rol oynayır. İndi isə gəlin qaraciyər xəstəliyinin əlamətlərinə nəzər salaq. Bu əlamətləri bilmək, erkən diaqnoz və müalicə üçün çox vacibdir. Ən çox rast gəlinən əlamət həddindən artıq yorğunluq və zəiflikdir. Bu, bədənin enerji istehsalında problemlər yaşadığını göstərə bilər. Əgər özünüzü daim yorğun hiss edirsinizsə, gündüz ərzində enerji çatışmağı yaşayırsınızsa, bu, qaraciyər probleminin göstəricisi ola bilər. Bu vəziyyət, qaraciyərin zərərli maddələri təmizləməkdə çətinlik çəkdiyini göstərə bilər. Başqa bir əlamət isə dərinin və gözlərin saralmasıdır. Bu, qaraciyərin bilirubin adlı maddəni düzgün emal edə bilməməsi nəticəsində yaranır. Xalq arasında buna sarılıq da deyirlər. Sarılıq, qaraciyər xəstəliklərinin ən tanınan əlamətlərindən biridir. Dərinizin və gözlərinizin saralması qaraciyərinizin normal işləmədiyini göstərir. Bu vəziyyət dərhal tibbi yardım tələb edir. Qaraciyər xəstəliyi həmçinin qarın nahiyəsində ağrı və şişkinliyə səbəb ola bilər. Bu, qaraciyərin düzgün işləməməsi nəticəsində qarın boşluğunda maye toplanması ilə əlaqədardır. Qaraciyər zəiflədikdə qarın boşluğunda maye toplana bilir və bu da ağrı və narahatlıq yaradır. Bu vəziyyət astites adlanır və ciddi bir problemdir. Ürək bulanma və qusma da qaraciyər problemlərinin əlamətləridir. Bu, qaraciyərin zərərli maddələri təmizləməkdə çətinlik çəkdiyini göstərə bilər. Qaraciyər həzm prosesində iştirak edir. Problem olduqda isə həzm pozğunluqları ortaya çıxa bilər. Bu, qida maddələrinin düzgün emal edilməməsi ilə əlaqədardır. Həmçinin, qaraciyər xəstəliyi olan insanlarda qan laxtalanması ilə bağlı problemlər də müşahidə olunur. Bu, qaraciyərin qan laxtalanması üçün vacib zülallar istehsal etməməsi ilə əlaqədardır. Çünki qaraciyər qanın laxtalanması üçün vacib zülallar istehsal edir. Bu funksiya pozulduqda yaralanma və ya kəsiklər zamanı qanama daha tez-tez baş verə bilər. Bu funksiya pozulduqda yaralanma və ya kəsiklər zamanı qanama daha tez-tez baş verə bilər. Bu vəziyyət ciddi qan itkisinin qarşısını almaq üçün dərhal tibbi müdaxilə tələb edir. Qaraciyər xəstəliyini diaqnozlaşdırmaq üçün həkimlər qan testləri, ultrasəs müayinəsi və digər görüntüləmə üsullarından istifadə edirlər. Bu testlər qaraciyərin funksiyasını və strukturunu qiymətləndirməyə kömək edir. Müalicə isə xəstəliyin səbəbindən asılıdır. Həkimlər xəstəliyin səbəbini müəyyən etdikdən sonra ən uyğun müalicə planını təyin edirlər. Məsələn, əgər səbəb spirtli içkilərin istifadəsidirsə, ondan tamamilə uzaq durmaq lazımdır. Spirtli içkilər qaraciyərə ciddi zərər verə bilər. Viruslu hepatit səbəbdirsə, antiviral dərmanlar təyin edilə bilər. Bu dərmanlar virusun yayılmasını dayandırmağa və qaraciyərin bərpasına kömək edir. Bəzi hallarda isə qaraciyər transplantasiyası yeganə çıxış yolu ola bilər. Bu, qaraciyərin tamamilə funksiyasını itirdiyi hallarda tətbiq edilir. Xatırladaq ki, sağlam həyat tərzi, balanslı qidalanma və vaxtaşırı həkim müayinələri qaraciyər sağlamlığını qorumaq üçün vacibdir. Sağlam qalın. Sağlam həyat tərzi qaraciyər xəstəliklərinin qarşısını almaq üçün ən yaxşı yoldur. Kanalımıza abunə olaraq daha çox sağlamlıq məsləhətləri əldə edə bilərsiniz.